Azərbaycan prezidenti İlham Əliyevin iyulun 19-da Parisdə Fransa Beynəlxalq Əlaqələr İnstitutunun icraçı sədri Thierry de Montbrialla görüşü olub. Thierry de Montbrial ümumi lider Heydər Əliyevlə Fransada və Azərbaycanda prezident İlham Əliyevlə Fransada keçirilən görüşləri məmnunluqla xatırladı. Söhbət zamanı Fransa-Azərbaycan ikitərəfli münasibətləri, beynəlxalq və regional məsələlər, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ətrafında fikir mübadiləsi aparıldı.